Əslində uğurlu olmaq üçün həm də doğru çəkidə olmaq lazımdır. Yəni bəs bu mövzuda artıq illərdir. Mən bəlkə də 20 ildən çox da dieta sözünü eşidirəm. Ümumiyyətlə dieta mələkə çox məşhur bir ifadədir, amma dieta mövzusu bir qədər belə deyək də son illər şübhə altına düşməyə başladı. Çünki dietalar özünü doğrultmur kimi artıq teoriyaları da müdafiə edənlər oldu. Dostlar, salamlayıram sizi. Anladığınız kimi bugün dietadan danışacaq və dietaya qarşı çıxanlardan danışacaq. Ümumiyyətlə, yəqin ki, çoxlarınız bu cür təcrübəni öz həyatınızda yaşamışsınız. Məsələn, qarabaşaq dietası, bilmirəm, kefir və ya qatıq dietası və ya intervallı acılıq, belə bir son illər xüsusilə adı çəkilən bir dieta növü var və ya mono dieta və ya digər keto dieta, dükan dietası, yəni həddindən artıq çox dieta növləri var və insanlar ona müraciət edirlər, çünki bu dietadan sizə nəticədə ideal çəki vəd edirlər, arzu olunmaz kiloqramlardan azad olmaq belə deyək də vədi verirlər və təbii ki, bunları yoxlamaq, bunları yaşamaq istəyənlər olur, amma nəticədə nə olur, bilmirəm. Təcrübələr müxtəlif ola bilər. Hər halda mənfi təcrübə yaşamış insanlar qərara gəlirlər ki, illər əvvəl belə bir dietaya qarşı bir gün təsis etsinlər və bu gündə insanlara özünüzü olduğu kimi qəbul eləmək, özünüzü sevmək, bədəninizlə sülh içində olmağı belə deyək də tövsiyə edirlər. Hər halda bunun da müəyyən müsbət tərəfləri var. Bax, bu mövzuda sizinlə danışmaq istədik, çünki bu gün əslində may ayında qeyd olunur və may ayı bu mövzu baxımından çox aktual olur. Amma kimi çağıraq dietalara qarşı? Yəni, dietaları qəbul eləməyən, bir qədər fərqli məsələləri gündəmə gətirən kim maraqlı ola bilər? Araşdırdıq və mən doğrudan özümə çox maraqlı bir kəşf elədim. Sonra məlum oldu ki, bu insanı bütün kolleqalarım izləyir və məlum oldu ki, hətta bu kolleqalarım demək olar ki, eyni illər yəni təcrübəsi var, mənim olduğum qədər mediadadılar və baxdım ki, doğrudan da çox maraqlı bir kontenti var, hətta cəsarətli kontenti var. Çünki mən adətən marketlərdə yanından belə deyək, sürətlə keçdiyim məhsulları belə özündən keçirir, yoxlayır və insanlara hər halda bu mövzuda faydalı olmağa çalışır. Cavid Süleyman hal-hazırda bizimlə bərabərdir. Harada var səhifəsinin təsisçisi, müəllifi, belə deyək də yaradıcısı. Cavid, salamlayıram sizi, xoş gördük. Salam Sevda xanım, çox təşəkkür edirəm, minnətdaram məni seçib dəvət elədiyiniz üçün. Mən də sizi dinləyirəm və dediyiniz xoş sözlərə mən də qoşuluram sizin haqqınızda. Və hətta bu yaxınlarda mən bir konfransda iştirak elədim, marketing konfransında. Orada sizin verilişiniz haqqında danışırdılar. Yəni, müasir dövrdə tibb haqqında olan və yaxud sağlamlıq haqqında olan podcastlərdən danışırdılar. Orada dedilər ki, Azərbaycanda belə bir podcast olmasa da belə bir veriliş var və orada yəni sizin verilişin adı çəkildi və mən də yəni ondan sonra tanıdım və dinləyirəm sizi. Ona görə xoş bir təsadüf oldu, çox sağ olun. Hər halda biz eyni vaxtda demək olar ki, bir-birimizi tanımışıq, bir-birimizi kəşf eləmişik. Cavid, amma doğrudan da yəni biraz bəlkə də bugün sizinlə mübahisə eləyəcəm. Bir qədər bəlkə də sizə qarşı çıxacağam. Çünki mən burada məsələn indi aparıcıyam, eyni zamanda valideynəm və sizin belə deyək də yoxladığınız məhsullar mənə oğlumu xatırlatdı. Oğlumun bu məhsullara marağını, yəni mən bir daha yada saldım və bəzən biz mübarizə aparırıq. Az ye bunlardan. Bunlardan deyirik. Hər halda belə deyək də, indi cavansınız bəlkə tam olaraq belə deyək də bu mənfi təsirləri birbaşa hiss eləmirlər, amma biz böyüklər bir balaca seçicik. Siz də bu məsələdə bizə yardımcı olursunuz. Dieta nədir sizin üçün ümumiyyətlə? Yəni mən belə başa düşürəm ki, yeri gəlmişkən siz özünüzü həm də həvəskar aşpaz kimi təqdim edirsiniz səhifənizdə, marketoloq olmaqla yanaşı. Və nədir ümumiyyətlə dieta sizin üçün? Niyə belə dietalarla aranız yoxdur? Bilmək olar. Ümumiyyətlə mən ilk olaraq bunu deyim ki, Sevda xanım, yəni siz deyirsiniz ki, mübahisəli olacaq söhbətimiz. Yəni mən buna yəni sevinirəm, çünki mənə ən çox verilən suallardan biri elə budur. İstəyir mən video kontentimdə olsun, istəyir həyatda olsun, necə belə arıqsan, niyə hər şeyi yersən, arıq qalırsan, bu ziyanlı şeyləri az ye və s. yəni kommentlər olur, mənə həmişə rəylər olur və mən həmişə istəmişəm ki, elə bir platform olsun ki, mən orada ürəyimi boşalda bilim, özümü açıqlaya bilim və bu da məncə ideal bir yerdir. Diyet haqqında sual verdiniz. Məncə, mənim fikrimcə, mənim öz həyatımla
tətbiq elədiyim dieta şuurlu olmaqdır. Yediyin qidalarda şuurlu olmaq. Yəni, fərq eləmir bu yediyin qidalar cəmiyyət tərəfindən sağlam qida sayılır, yoxsa qeyri-sağlam qida sayılır. Çünki sağlam və qeyri-sağlam qida mənim fikrimcə nisbi bir anlayışdır. Çünki elə insanlar var ki, siz deyə bilərsiniz ki, hər hansısa bir qida çox sağlamdır, onu yemək insana xeyirdir. Amma elə insanlar var ki, deyəcək ki, bu heç də elə deyil. Düzdür, mən bilmirəm burada mən nə dərəcədə dərinə gedə bilərəm, nə dərəcədə vaxtımız var. Amma, misal üçün, elə insanlar var ki, deyirlər ki, ispanaq, misal üçün, bugünə qədər ispanaq tərəvəzi dünyada ən sağlıqlı, ən sağlam tərəvəz kimi sayılan bir tərəvəz kimi görülürdü. Amma bu yaxında araşdırmalar olub ki, bu yaxında deyəndə bir neçə il əvvəldən araşdırmalar bunu göstərir ki, ispanaq böyrək daşlarının ən birinci səbəbkarlarından biridir. Yəni, bu sadəcə bir misaldır. Bu sadəcə bir nümunədir, amma bunun kimi yüzlərlə amil var, yüzlərlə tərəvəz var və yaxud qida növü var ki, insanlar razılaşa bilərlər ki, nə sağlıqlıdır, nə sağlıqlı deyil. Yəni, bu mövzu da var. Bəs nə əcəb oldu ki, siz bax, bu sağlamlıq mövzusunu çox da qabartmadınız. Siz sadəcə belə deyək, rahatlığı baxımından, qiyməti baxımından, misal üçün qəbul olunarkən ləzzəti baxımından bu kimi faktorları daha çox vurğuluyorsunuz. Yəni, belə bir tendensiya var. Hamı bugün sağlamlıqdan danışır. Bəli. Hətta başqa sferada artıq ixtisaslaşmış bəzi blogerlər də var, amma onlar belə sağlamlıqdan danışmağa başlayıblar. Siz isə bu axına qoşulmursuz sanki. Bəli, sırf ona görə daha əvvəl qeyd etdiyim kimi, yəni bu bilinçli qidalanmaqdır. Bilinçli. Yəni porsiya kontrol deyilən bir şey var. Və mən düşünürəm ki, ümumiyyətlə elm bunu sübut edir ki, bizim orqanizmimiz, bizim metabolizmimiz, bizim həzm sistemimiz qidalardan yaxşı maddələri almağı bacarır və toksinli maddələri xaric etməyi bacarır. Yəni biz biraz həzm sistemimizə məncə güvənməliyik. Yəni, bu qədər paranoya içində yaşamaq olmaz ki, yediyimiz hər şey ziyanlıdır və bilinçli olmaq. Misal üçün, əgər çəki azaltmaq və yaxud çəki artırmaq məsələsinə gələndə, çox insanlar heç də bilinçli deyirlər bu barədə. Şüurlu qidalanmırlar. Misal üçün, mən mağazaya getmişəm, özümə köynək alacağım. Köynəyin qiyməti 40 manatdır və cibimdə 80 manat pul var. Mən bəyəndiyim 2 dənə köynəyin ikisini də ala bilərəm. Amma belə qərar verirəm ki, yox, mənim öz cibimə uyğun olaraq mən birini alacağım bunu. Digər 40 manatında başqa problemlər var. Yəni, öz büdcəm nəyə qəbul edirsə, onu alacağım. Amma nədənsə biz qidada bunu heç də tətbiq eləmirik. Misal üçün, bir qonaqlıqdırsa, orada masada çoxlu kotlet qoyulubsa və bunu demirik ki, biz nəyə görə mənim bədənim ikisini qəbul edə bilər, ikisini götürüm yeyim bu kotletin. Düzdür, bu yağlı qidadır. Bu kalorili qidadır, amma mənim bədənim ikisini qəbul eləyəcək bunun. İki ədəd kotleti həzm eləyəcək və orada lazım olan maddələri götürəcək, lazım olmayan maddələri xaric eləyəcək. Bu psixologiyanı biz qidaya da tətbiq eləsək, məncə sağlam həyat tərzi və belə deyim də, sağlam çəkidə qala bilərik. Bəli. Amma yəni məncə dieta haqqında ən böyük yanlış anlaşılma budur. Ən böyük qalmaqal budur ki, sən nəyisə yeməlisən, nəyisə yeməməlisən. Amma kontrollu yemək, şuurlu, bilinçli yemək məncə ən vacibidir. Əslində artıq 20 ildən çoxdur ki, mən bu ifadəni eşitmişdim. Heç bir dieta özünü doğrultmur və əslində bu dieta sözünün, yəni qabarmasının əsas məqsədi elə siz dediyiniz o balanslaşdırılmış, yəni ağılla seçilmiş, yəni qidaya insanları yönəltməkdir. Amma bir məsələ var. Mən bir balaca lap o səhifənizin əvvəlki vaxtlarına getdim və birdən belə bir video gəldi qarşıma. Gecə yeməyi. Gecə, yəni kebab yemək, düşbərə yemək, xəngəl sifariş etmək, yəni necə bədən buna dayanır? Saat, bilməm neçə idi ki, amma gecə 6-dan sonra söz vermişdiniz ki, yeməyəcəksiniz, amma üçünü birdən sifariş elədim. Əslində belə bir şey deyim də, Sevdə xanım, yəni mənim videolarım hamısı tam 100% olaraq reallığı əks eləmir. Nəyə görə? Bu ona görə yox ki, nəyisə saxta olaraq göstərirəm mən burada. Bu ona görə ki, bu bir əyləncə sektorudur və burada da müəyyən dərəcədə fantaziya olmalıdır. Yəni, mən bu qidaları hər gün yemirəm.
yəni reallığa qalanda. Kənardan baxanda elə insan düşünə bilər ki, ha, bu insan hər gün qeyri-sağlam qidalar yeyir, hər gün fast food yeyir, hər gün dondurma yeyir, hər gün. Amma əslində heç də belə deyil. Yəni necə ki bir insan belə deyim də dünyada çaxır ekspertləri var, spirtli içkilərin ekspertləri var ki, ən belə bahalı spirtli içkiləri seçirlər. O deməkdir ki, o spirtli içkilər bütün günü, yəni spirtli içki qəbul eləyirlər və sərxoş olurlar. Onların da öz iş prinsipi var. Buna bənzər olaraq mənim də öz iş prinsipim var. Misal üçün, mən bir neçə növ dondurmalar göstərmək istəyirəm siz izləyicilərimə və bir gün təyin edirəm və o dondurmaları çəkirəm, yarısını ətrafımda olan insanlara verirəm, yarısını ailəmə verirəm. Yəni onların hamısını mən qəbul eləmirəm. Kənardan belə bir, məsəl üçün mən hal-hazırda evdə lobya var. Lobya bişirmişəm. Bilirsiniz ki, mən tək yaşayıram. Düzdür, yəni anam da yanıma gələndə həmişə nəsə yemək bişirir. Mən lobyanı ümumiyyətlə çox sevirəm və yəni söhbət yaşıl lobyadan gedir, yoxsa quru lobyadan gedir? Yo, yaşıl lobyadan. Yaşıl lobyadan. Yəni bizim ənənəvi lobyamızdan. Bəli. Və hətta mən onu zeytinyağı ilə bişirmişəm ki, çox ziyanlı olmasın. Amma mən lobya kontentini çəkib paylaşsam heç yəni marağa səbəb olmayacaq. Çünki maraqlı kontent deyil. İnsanların fantaziya dərəcəsi deyil, yəni ki, bu lobya. Yəni mən o sektorda deyiləm. Məsəl üçün başqa aşpaz videoları var, yemək videoları var ki, onlar hansısa bir sağlıqlı yeməyi paylaşırlar. Mən o sektorda deyiləm. Mən sırf fantaziya fast food sektorundayım. Siz daha əvvəl dediniz ki, məsəl üçün marketdən yanından keçdiyim məhsulları alıb paylaşıram. Elə mənim də məqsədim odur ki, insanların bəzən ala bilmədiyi, bəzən maddi cəhətdən imkanları çatmadığı, bəzən özlərinin seçim olaraq almadığı məhsulları çəkib paylaşıram. Və o ki, qaldı gecə yeməyinə. Gecə məsəl üçün əgər mən normal şəkildə bir ay ərzində normal şəkildə qidalanmışamsa, bir gün gecə düşbərə yemək və yaxud kalorili yemək məncə ziyanlı bir şey deyil. Yəni bizim bədənimiz bunu qəbul eləyə bilər. Amma unutmayaq ki, o videolarda biraz fantaziya amili də var. Əslində mən Cavidlə inandırım sizi ki, bir çox məsələdə fikirlərimiz eyni düşür. Çünki mən bunu zamanla öyrəndim. Yəni əvvəllər çox seçici idim. Əvvəllər yəni qəti şəkildə sağlam qidalanma, balanslaşdırılmış qidalanma, mənfi belə deyək də necə hazırlanması, ərsəyə necə gəlməsi bilmədiyim məhsullardan uzaq durma kimi bir prinsiplərim vardı. Amma indi daha çox özümə qulaq asıram və bəzən istisnalar eləyirəm və bəzən gecə də yemək istəyirəmsə xüsusilə gecə də yeyirəm, amma təbii ki bəzi prosesləri nəzarətdə saxlamaq lazımdır. Yer gəlmişkən dondurma ilə də bağlı maraqlı bir məlumat oxudum bugün. Düzdür, yay mövsümü yaxınlaşır, indi dondurma yemək daha da aktuallaşacaq, daha da çox, amma onun mütəxəssislər sağlığa təsirləri ilə bağlı fikirlərində haçalanırlar. Xüsusilə şəkərli diabeti olan insanlar ehtiyatlı olmalıdırlar dondurma qəbul etməklə, amma emosional müsbət təsirini heç nə əvəz eləyə bilməz. Yəni, burada insanları ən çox çəkən, məsələn, dondurmanın yeyərkən insana verdiyi xoşbəxtlikdir. Yəni, bundan imtina eləmək doğrudan da çətin məsələdir. Bəli, bəli. Həm də buna əlavə olaraq belə bir şey dedim ki, insan psixologiyasında belə bir şey var ki, nəyə özünü daha çox limit qoyursansa, onu belə deyim də, daha çox yeməyə tendensiya var. Düzdür, yəni mən psixoloq deyiləm bunu və yaxud psixiatr deyiləm ki, bunu elmi sübutlarını deyim, amma bir insan özünə nəyə çox limit qoyursa, yemirsə, tutaq ki, bir şəxs özünə limit qoyub ki, mən tort yeməyəcəm bir ay ərzində və yaxud iki ay ərzində və bir gün gələcək evə görəcək ki, psixologiyası pisdir, işdə yəni pis bir vaxt keçirdib, görəcək ki, soyucuzda tort var, istər-istəməz hər şey birdən-birə qırılacaq. O tortu götürüb hamısını birdən qoyub yiyəcək qarşısında. Yəni elə dietaların çox vaxt nəticəsi bu olur. Siz özünüzü məhrum edirsiniz hər şeydən, birdən-birə təzədən o hər şeyi. Amma balanslı şəkildə yemək, hər şey qaydasında. Məsəl üçün ad günüdürsə, bəli, bir iş yoldaşı tort gətiribsə, bəli, mən tort yeyə bilərəm, amma bunun dilimi bu qədər olacaq. Mənim bədənim qəbul eləyən qədər. Bəlkə başqa insanlar üçün dilim biraz böyükdürsə, tutaq ki, mən tez kökəlirəmsə, əgər mənim üçün onun yarısı olacaq. Və yeyəcəm və şuur olaraq da, yəni şuurumu da qidalandıracağım ki, mən artıq bundan yedim, özümə limit qoymadım.
Cavid Süleymanla söhbətimizi davam etdirəcəyik. Harada Var səhifəsinin müəllifi bizimlə bugün dietalara münasibətini bildirir. Biz də dietalara qarşı günü, bax bugün efirimizdə qeyd edirik. Yeri gəlmişkən şirin şeylər sevən insanlarımıza məlumatım var. Sponsorumuz Neptun Supermarketlər şəbəkəsidir və Neptun Supermarketlərdə fəaliyyət göstərən Niskek Şirniyyat evində dadlı endirimlər davam edir. Belə ki, həftənin bütün günləri saat 9-un yarısından sonra günün sonuna dək bütün bişinti məhsullarına nə az nə çox düz 50% endirim əldə edə bilərsiniz. Telefon 162 Neptun Supermarket 20 il xidmətinizdə. Ləzzətinə doymayan tam təbii sızma yağı, zeytun bağları, zeytun yağları. Düşünürəm ki, həm də doğru qidalanma məsələsində sizə yardımcı olar. Çünki onu istifadə etməklə artıq özünüzü bir çox problemlərdən müdafiə etmiş olursunuz. Zeytun bağlarına xüsusi təşəkkürlər və bir daha xatırladım, ürək damar sistemi xəstəlikləri yaşayan insanlar və ya bunun profilaktikasını etmək istəyən insanlar şəkərli diabet zamanı xüsusilə tövsiyə olunandır. Təşəkkürlər, reklamlardan sonra eşitlərik. Biz hər zaman sağlam qidalanmadan danışırıq. Əslində, sağlam qidalanma bizim üçün yenə də aktual qalır, amma bir də dieta məfhumu var. İndi yay qabağı, hamı yaya hazırlıq görür. Bilirsiniz ki, artıq çəkilərlə xüsusi sürətlə mübarizə aparırlar və indi onlardan azad olmağa çalışırlar. İndi daha çox kərəüz, bilmirəm, xiyar, smuzilər, sular və s. daha çox müraciət edilir, amma sonra birdən-birə bədən bir çox şeydən məhrum olur və insanlar daha çox yemək yeməyə başlayırlar. Yəqin ki, bunları vaxtında dərk edənlər, məsələ, dietalara qarşı bir gün təsis eləyiblər və may ayında, bax, bugün qeyd olunur. Biz də bu günü onu qeyd eləmək istədik Cavid Süleymanla bərabər. Cavid marketoloqdur, eyni zamanda həvəskar aşbazdır, eyni zamanda harada var səhifəsinin müəllifidir, aparıcısıdır. O məhsulları, yeməkləri, məkanları araşdırır və öz izləyicilərinə necə deyirlər təqdim edir, amma burada seçim etmir. Yəni, yalnız sağlam qidalanma yox, hər şeyi necə deyərlər araşdırır və ilk növbədə öz laboratoriyasından necə deyərlər keçirilir. Ümumiyyətlə, olubmu ki, hansısa məhsul sizə ziyan vurub, Cavid? Yəni, doğrudan da özünüz də başa düşmüşsünüz ki, bu çox təhlükəli ola bilər. Bu yaxınlarda təzəlikcə bir ay olmayıb, çiyələk almışdım. Və çələyin görüntüsü məni çox özünə çəkdi. Çünki bu bizim bir növ elə bir ki, filmlərdə, videolarda gördüyümüz çələkdir. Çünki hamısı eyni boyda, belə kök, qəşəng, sulu bir çələk kimi görünürdü. Və aldım, mənə bir müddət sonra ürək bulanma verdi. Düzdür, mən çox ciddi bir zəhərlənmə yaşamadım bundan. Amma, yəni, o da var ki, hər şeyin görüntüsünə aldanmamaq lazımdır. Yəni, burada bilinirdi ki, bu çiyələk bir növ, yəni, dərmanla yetişdirilmiş çiyələkdir. Onu da seçmək lazımdır. Ümumiyyətlə, marketdə dərmanla yetişdirilməyən çiyələk var mı indi bugün? Yəni, doğrudan da, siz mövsüm yaxınlaşır, istər-istəməz görürsən, ağzın sulanır, istəyirsən ondan dadasan və yəni, istər-istəməz, düzdür, orada artıq yəni, bunu mütəmadi, müntəzəm etməmək lazımdır. Aha. Amma biraz ehtiyatlı olmaq. Burada da çox maraqlı bir mövzuya daxil olduq biz. Marketdə misal üçün normal çiyələk ola bilər, hamısı eyni boyda və kənarda başqa bir stand qurula bilər çiyələk. Üstünə böyük hərflərlə yaza bilərlər ki, orqanik çiyələk və onun qiyməti 2 qat, 3 qat daha baha ola bilər. Bu bilirsiniz ki, marketlərin elədiyi bir şeydir. Təkcə Azərbaycanda yox, başqa Avropa olsun, Amerika Birləşmiş Ştatları olsun, hətta onlarda daha üstündür marketing sektoru. Amma o qidaların həqiqətən orqanik olduğuna, o qidaların həqiqətən xeyirli olduğuna inanırıq mı, inanmırıq mı? Çünki bizə təqdim olunan sağlam həyat tərzi deyə təqdim olunan məhsullar və yaxud sağlam həyat tərzi deyə təqdim olunan anlayışın özü də hansısa marketoloqlar tərəfindən, hansısa milyard dollarlıq şirkətin üst mərtəbəsində, iclas otağında düşünülmüş bir anlayışdır. Yəni, ona görə mən həmişə deyirəm ki, bilinçli olmaq lazımdır. Hər zaman reklam olunan, misal üçün, yağsız qidalar, hansısa yağsız qidalar və yaxud dieta qidaları, pəhriz qidaları, bunlar həqiqətən də sağlam qidalardılarmı? Yəni, bu da biraz sual altındadır. Amma hər halda burada yenə də yəni seçim etmək imkanı var. Yəni, ən azından təbiətin verdiyi, orada daha az müdaxilə olunan məhsullar var və artıq hazır, emal olunmuş, uzun müddət saxlanılması üçün xüsusi konservantlardan, aromatizatorlardan, bilməm, başqa-başqa maddələrdən istifadə edilən məhsullar var. Təbii ki, təbiətə daha çox üst tutarıq, deyilmi? Bəli, bəli, o da düzdür, amma
İndi bu artıq xətt biraz, yəni bulurlaşıb, xətt biraz daha da kör təbii olub oradakı. Yəni hansı təbiidir, hansı qeyri-təbiidir. Çünki məsəl üçün nəsə bir araşdırma olanda xəbərlərdə eşidirik ki, belə bir araşdırma olub ki, bu tərəvəz artıq nəyəsə çox yaxşı təsir eləyir, belə bir şey sübut olunub. Həmişə belə bir xəbər eşidəndə mütləq ondan 1-2 ay sonra hər hansısa bir məhsulun çıxdığı xəbərin görürük. Yəni bu kimi laboratoriyada sübut olunmuş faktlar da bir növ hansısa korporativ dünyaya xidmət edən bir faktlardır. Başa düşürəm siz nə demək istəyirsiniz. Təbii ki, məsəl üçün təbii yetişdirilmiş ərzaqları seçə bilərik. Amma ona da inanmaq biraz çətindir ki, onlar həqiqətən təbii yetişdiriliblərmi, həqiqətən orqanikdirlərmi? Yəni o məsələ də var. Hər halda inanın ki, bütün dünyada bax bu məsələlərdə fikri haçalanan adamlara rast gəlmək olar. Bəli. Amma yenə də, yəni məsələn, mən qətiyyən məhz bio yazısı var deyə o məhsulu almıram. Mən sadəcə onun görünüşünə, əgər mənə uyğun gəlirsə, mövsümə uyğun gəlirsə və lazımı miqdarda çalışıram ki, ümumiyyətlə artıq çəkidə məhsul almayım. Çünki bu gün nə qədər istifadə edəcəmsə, bu qədər də alıram ki, onu əlavə soyuducuda və s. saxlayıb əlavə təsirlərə məruz qoymayım, necə deyərlər. Hər halda bu məsələlərdə də oradan da seçici olmaq lazımdır. Bəs ümumiyyətlə çəki probleminiz olubmu? Və məsələn, bəlkə bu ailə faktoru da burada rol oynayır, genetik faktor da burada rol oynayır. Ailədə necə qidalanırsınız? Azərbaycan ailələrində daha çox kalorili qidalar və s. həmişə istifadə olunub. Yəni belə bir konkret qadağalar qoyulmayıb ki, bunu olmaz, bunu olmaz. Əksinə biz meyvə gətirmişik, ağır yeməklərdən sonra hələ bir meyvə yemişik, sonra çay mürəbbə ilə içmişik və s. Bəli, çox vacib bir mövzuya toxundu Sevda xanım. Yəni məncə bu yəni hamı tərəfindən düşünülməlidir bu mövzu ki, biz ailələrdə nə ümumiyyətlə. Düzdür, mənim genetik faktorum da var ki, mən gec kilo alan bir şəxsəm. Mən qəhvə qəbul eləməyi çox sevirəm. Hər səhər, misal üçün, su içirəm, üstündən də kofe. Və kofeni də belə sadə löv sevmirəm. Ki, yəni sadəcə kofe olsun. İstəyirəm ki, onun içində karamel siropu da olsun, müxtəlif dadlandırıcılar olsun. Yəni, kofe şofları. Hər səhər. Bəli, hər səhər. Amma bir həftə boyunca, iki həftə boyunca hər gün bunu içsəm, mən də hiss edirəm ki, misal üçün, məndə də qarın nahiyəmdə və yaxud çənəmin altında piylənmə görürəm. Yəni, artıq şəkər çox istifadə edədiyimə görə piylənmə olur. Amma məsələ burasındadır ki, insanlar, yəni, ola bilsin ki, məndə bunu kənardan görmürlər ki, mən bu barədə də çox idarəliyəm, daha doğrusu iradəliyəm. Yəni, özümə stop deməyi bacarıram. Əgər gördümsə ki, müəyyən, misal üçün, piylənmə yaranır məndə, ona dayandırmağı bacarıram və stop deməyi bacarıram. Və məncə işin sirri də bundan ibarətdir. Məncə buna dair də bir maraqlı video və məlumat paylaşsanız yaxşı olar. Necə bacarırsınız bu stop deməyi? Bu da qayıdır daha əvvəl dediyim məsələyə, o bilinçli qidalanmağa, o kotlet məsələsinə. Bilirəm ki, misal üçün, stop deyə bilirəm. Misal üçün, iki dənə kotletdirsə, mən onun iki dənədən əlavəsini qəbul edəməyəcəm. Çünki biləcəm ki, bu mənə lazım olan qədər bu qədərdir. Yəni ona stop deməyi də bacarmaq özü də böyük bir yəni dieta sektorunda vacib bir amildir. İndi isə verdiyiniz sualın birinci hissəsi ailələrdə olan. Mən uşaq vaxtı həmişə arıq olmuşam. Düzdür, mən yəni arıqlığıma da biraz kompleksim olub bu barədə. Amma yəni hal-hazırdakı mövzumuz başqa mövzudur. Qidalanmaqdan gedir söhbət. Uşaq böyüyərkən ailədə onun gözünü açıb ailədə hansı yeməkləri görmək, necə qidalandığı, ailənin necə qidalandığını görmək onun bütün həyatını formalaşdırır və çox vacibdir bu. Məsəl üçün, mən deyirəm ki, mən genetik olaraq arıqam və kilo almaq çətindir. Amma eyni zamanda ailə adətləri də var. Məsəl üçün, bizim ailədə belə olub ki, bizim ailədə heç vaxt yəni şirniyyat çox olmayıb. Ki, mən görürüm ki, həmişə masanın üzərində şirniyyat var, həmişə masanın üzərində bişirilmiş kökələr, peçenyələr və yaxud kekslər var. Pirəşkilər və s. Bəli. Bizdə heç vaxt belə bir şey olmayıb. Ona görə yox ki, maddi problemlərə görə, xeyr. Sırf, yəni, sadəcə ailənin seçimi belə olub, ailəmizin seçimi belə olub. Həm də ki, bu tip mövzuların heç maddiyyətə heç bir aidiyyatı yoxdur. Yəni, o da başqa bir mövzudur. Amma yəni, qidalanmanın kimsə deyə bilər ki, hə, bizim maddi vəziyyətimiz çətindir, ona görə pis qidalanırıq. O da başqa bir mövzudur, amma mən heç ona da inanmıram.
Amma əslində şəkər və unun qiymətinə baxsaq heç də bahalı ərzaqlar deyil. Əksinə bu gün məsələn şəkərsiz hansısa bir belə deyək şirniyyat hazırlamaq, indi şirniyyat adı ümumi gedir, amma o daha baha başa gəlir, çünki orada artıq yeni inqridiyentlər çıxır. Aha, yəni uşaq vaxtı ailədə yemək adətləri çox vacibdir. Məsəl üçün mən bəzən olurdu ki, sinif yoldaşımın evinə gedirdim, qonaq gedirdim, görürdüm ki, ayda stolun üstündə nə qədər şirniyyat, nə qədər bişirilmiş qidalar, sobada bişirilmiş qidalar. Bunun çox böyük önəmi var. Hətta yəni buna ən məşhur, ən belə daha doğrusu professional dietoloqlar da deyəcəklər ki, ailə adətlərinin çox böyük önəmi var yeməkdə. Razıyam sizinlə, amma təəssüf ki, adətlər də indi, ənənələr də dəyişir. İndi təəssüflər olsun ki, uşaqları şirnikləndirmək üçün, mükafatlandırmaq üçün heç də doğru olmayan həmən o abur cubur, bilmirəm, tez hazırlanan snacklər, junk foodlar necə deyirlər, hədiyə edilir. Bax, bu ənənəni mənə elə ki, valideynlər biraz diqqət mərkəzində saxlamalıdırlar və bu istiqamətdə biraz işləməlidirlər öz üzərində. Çünki heç də yaxşı ənənə deyil və bütün dünyada elə Avropanın özündə də, elə İtaliyanın özündə də baxmayaraq ki, Aralıq dənizi pəhrizi var, sağlam qidalanırlar, çox yaşayırlar. Artıq uşaqlarda piylənmə problemi doğrudan da mütəxəssisləri narahat eləməyə başlayır. Bəli, tamamilə razıyam sizlə. Məsəl üçün, uşağı sakit saxlamaq üçün ona bu fast food qidalarını alıb, yəni bu da tamamilə anormaldır mənim fikrimcə. Yəni normal, düzdür mən valideyn deyiləm, amma belə düşünürəm ki, valideynlər uşaqları elə böyütməlidirlər ki, elə tərbiyələndirməlidirlər ki, hər şeyin öz yeri var, hər şeyin öz vaxtı var. Qazlı içkilər içməyin də öz yeri var, öz vaxtı var. Yəni onları da məhrum eləmək də düzgün deyil. Çünki uşağı bir şeydə məhrum eləyəndə böyüyüb onu eksesiv dərəcədə qəbul edəcək və yaxud o daxilində yaranan boşluğu daha problemli qidalarla dolduracaq və yaxud hər hansısa problemli vasitələrlə dolduracaq, alkoqollu içki ilə dolduracaq o boşluğu. Ona görə uşaqlıqda o fast food boşluğu yaratmaq da düzgün deyil. Məsələn, hərdən bir də mənə yazırlar ki, kommentlərdə bizim evə mağazadan alınma toyuq daxil olmur. Broiler toyuğu daxil olmur. Mən uşağıma qoymaram heç vaxt elə şey yesin. Uşağım misal üçün hərdən göstərir ki, qril istəyirəm. Hansısa marketdə qril görür və yaxud restoranı deyirəm ki, qətiyyən olmaz. Deyirəm ki, bu heç də düzgün deyil. Yəni, mən burada kiməsə valideyn məsləhəti vermək mövqeyində deyiləm, mən valideyn deyiləm. Amma bir normal bir düşüncəli bir şəxs olaraq düşünürəm ki, onu da yəni məhrum eləmək olmaz uşağı elə qidalardan. Onu da yeməlidir ki, o daxilində elə bir boşluq yaranmasın. Əslində, burada bir həqiqət var. Sadəcə hər şeyin miqdarı yəni çox önəmlidir. Yeri gəlmişkən, bircə reklamımız var və daha sonra bütün bax, bu araşdırmaları aparmaq üçün beyni də qidalandırmaq lazımdır. Görəsən, Cavid Süleyman beyin üçün nə edir, hansı tədbirlər görür? Bax, bu barədə birazdan danışarıq. İndi Cəqoşlan dinləyicilərimizi salamlamaq istəyirəm. Biz bugün dietalara qarşı danışırıq, çünki may ayında belə bir xüsusi gün qeyd olunur bütün dünyada. 1992-ci ildən, düzdür, günün də maraqlı tarixçəsi var, çox dərinə getmək istəmirəm, amma belə sağlam qidalanma, dietaların çox aşılandığı, xüsusilə belə propaganda olunduğu bir dövrdə dietaya qarşı çıxmaq necədir? Bax, bunu biz Cavid Süleymanla bərabər öz təcrübəsində öyrənməyə çalışırıq, çünki o maraqlı bir kontent yaradıb sosial mediada, harada var səhifəsini idarə edir və burada bütün məhsulları, ən müasirləri, ən çox sevilənləri, hətta bəzən asıllıq yaradan məhsulları belə öz üzərindən keçirir və öz izləyicilərinə təqdim edir. Yeri gəlmişkən, biz şəkərin mənfi təsirlərindən danışırıq. İndi son vaxtlar xüsusilə şəkəri mənfi bir qida olaraq bütün mütəxəssislər, həkimlər və s. rasiondan çıxarmağı tövsiyə edirlər. Amma uşaqlıqdan eşitmişik ki, şirin çay yəni əsas beynin qidasıdır. Yəni beyni qidalandıran bir şeydir. Bəli, bəli. Siz əslində bu araşdırmaları edirsiniz. Sizin də başınız gələk yaxşı işləsin. Yəni siz də bugün yəni başqalarından seçilmək üçün, öz izləyiciniz üçün maraqlı olmaq üçün, fantaziyalar eləmək üçün beyninizi yəqin ki, yaxşı qidalandırmalısınız. Varmı belə bir üsulunuz, xüsusi bir qidanız və ya imtina etdiyiniz, qətiyyən qəbul eləmədiyiniz qidalar? Ümumiyyətlə, həyat tərzim aktiv həyat tərzidir. Yəni, mən avtomobil istifadə eləmirəm, taksilərdən də çox az istifadə eləyirəm və ev alarkən çox vacib bir faktor idi ki, məndə evim elə yerə yerləşsin ki, mən avtomobil istifadə eləmək məcburiyyətində qalmayım.
Misal üçün, bugün bura biraz gecikirdim deyə mən taksi ilə gəlmişəm, amma halbuki piyada ilə gələ bilərdim. Piyada olaraq gələ bilərdim. Çalışıram ki, hər yerə piyada gedim. Əgər 2 stansiya, 3 stansiya fərq varsa, mütləq piyada gedirəm, piyada gəzirəm. Düzdür, insanam, yəni bunu mükəmməl olaraq demirəm ki, hər yerə piyada gedirəm. Elə vaxt olur ki, tənbəllik də eləyə bilərəm, taksi çağıra bilərəm və yaxud avtobusdan istifadə eləyə bilərəm, amma normalda çalışıram ki, hər yerə piyada gedim və piyada gəzərkən podkastlara və yaxud radio, elə sizin radio şoularınız kimi şoulara qulaq asıram. Bu mənim üçün çox böyük bir pozitiv bir amildir həyatımda. Əgər yəni piyada, mən bir gün ərzində piyada gəzməsəm bəlkə də, yəni o qədər də beynim yaxşı işləməyəcək. Mütləq piyada gəzmək mənim üçün vacibdir. Bundan əlavə də ki, bəzən düzdür, çox ciddi rutində olmasa da idmanla məşğulam. İmtina elədiyim qidalar, açığı imtina elədiyim qidalar yoxdur. Hər şey yersiz. Bəli, bəli. İmtina edə, yəni siz dediniz, mən düşünürəm, yəni heç nədən imtina eləməmişəm. Çox ucuz qiymətdə satılan bəzi enerji içkiləri var ki, onları biraz içmək mən okey görmürəm. Yəni necə deyərlər, özümə rəva bilmirəm onu. Çünki tərkibində hədsiz dərəcədə çoxlu şəkər olur və bu hədsiz dərəcədə çox şəkər bilirsiniz ki, insan bədənində qan təzyiqinə çox pis təsir eləyir. Ona görə, amma onu məsəl onu da onları da belə məsəl üçün 2 aydan bir, 3 aydan bir video üçün alıb yoxlaya bilərəm ki, necə bir dad verir. Yəni maraqlı olsun deyə. Hər halda çox doğru seçimdir, xüsusilə aktivlik və indi az da olsa, arada sırada da olsa idmanla məşğul olmaq. Çünki ən yaxşı elə beyin istirahəti üçün, beynin yaxşı fəaliyyəti üçün mənə gəlir ki, aktivlik çox önəmlidir. Yəni. Bəli, bundan əlavə bir də ki, bəzi supplementlərdən istifadə edirəm, amino turşular. Bilirsiniz, bizdə xüsusilə də Azərbaycan psixologiyasında belə bir şey var ki, misal üçün, flankəs dərman atır, flankəs nəsə atır, amma halbuki bizim vitamin qəbul eləməyimiz çox vacibdir, amino turşular qəbul eləməyimiz çox vacibdir. Bunu, yəni, bu mənim fikrim deyil, bu elmi sübutlardır, dietoloqlar bunu deyirlər, həkimlər bunu deyirlər, çünki müasir dövrdə bəzən qidalardan istənilən qədər vitamin əldə eləyə bilmirik. Misal üçün, mən təxmini bir neçə ay əvvəl bütün vitaminləri yoxlatdırmışdım qanımda. Vitamin D kəskin dərəcədə az çıxmışdı. Bəli, və bu mən şoka salmışdı. Çünki mən düşünürəm, həmişə düşünürəm ki, yəni mən yəni özümə qulluq edirəm axı bu barədə. Heç öz bədənimə ziyan vurmamağa çalışıram. Amma vitamin D niyə az çıxdı, məni çox təəccübləndirmişdi. Amma sonradan bunu da başa düşdüm ki, misal üçün, mənim dəniz qidaları ilə, dəniz məhsulları ilə çox da aram yoxdur. Və yaxud mən çıxıb çöldə gəzsəm belə, bəlkə də günəş şüasını kifayət qədər qəbul eləmirəm, çünki iş şəraitim ofis şəraitindədir. Ondan sonra vitamin D qəbul eləməyə başladım və belə bir şey deyim Sevda xanım, ətrafımda bir çox insanlar mənə deyiblər ki, vitamin D məndə də az çıxıb. Çox maraqlı bir faktordur. Əslində, yəqin ki, pandemiyadan sonra bilmirəm, biz çox bağlı məkanlarda qaldıq, məhdud olduq. Bəli. Bilirsiniz, indi siz deyirsiniz, məsələn, birincili qidalanma məsələsində oxşar münasibətlərimiz oldu. Mən də dietalara qarşıyam, sağlam qidalanmaya tərəfəm və normal balanslaşdırılmış. Biraz əvvəl dediniz ki, dünən, bugün lobya mı pişirmişdiniz, dünən mi pişirmişdiniz? Məsələ bundadır ki, mən də birinci dəfə yaz lobyasını elə dün nə almışam da bugün pişirəcəm. İndi də vitamin D deyirsiniz. İtaliyada lobya istifadə olunur yəqin ki. İstifadə olunur, amma onlarda biraz daha xırda forması daha çox. Mən uzun bizdə olan lobyanı tapmışam. İtalyanlar onu çox sadə pişirirlər və ümumiyyətlə onu yemək şəklində təsəvvür eləmirlər. Amma mən onu Azərbaycan sayağı özümüz belə deyək də necə pişiririsə elə onu eləyirəm və vitamin D problemini mən də yaşadım, təəssüflər olsun və mən də hal-hazırda həm günəşdə olmağa çalışıram, eyni zamanda vitamin D qəbul edirəm. Vitamin D çox böyük bir əhəmiyyəti olan məsələdir, amma burada da bilincli yanaşmaq, həkim tövsiyəsi ilə bunu etmək və necə etmək gərəkdiyini öyrənmək lazımdır. Əslində bu məsələlərdə diqqətli olmaq lazımdır. Mən son olaraq bu mövzuda ümumiyyətlə bir şey söyləmək, əlavə olaraq bəlkə paylaşmaq istədiyiniz, mənim soruşmadığım hər hansı bir məqamı paylaşmaq istəyərdinizmi? Bir dənə bu mövzuya toxunmaq istəyirəm. Nəyə görə? Çünki mənə də tez-tez deyilən bir şeylərdir ki, ev yeməyi ye, ev yeməyi ye, ev yeməyi ye. Sanki bizdə belə bir anlayış var ki, ev yeməyi daha sağlıqlı seçimdir.
Amma baxanda ki bizim ev yeməklərimizə, məsəl üçün bozbaş kimi yeməklərimizə, dolma kimi yeməklərimizə, düzdür, Azərbaycan mətbəxi dünya mətbəxinin şahı sayılır mənim fikrimcə. Amma sağlamlıq cəhətdən nə dərəcədə Azərbaycan mətbəxi üstündür, o biraz sual altındadır. Hansı, məsəl üçün, yağlı yeməklər, insanlar mənə deyə bilərlər ki, zoğal mürəbbəsi qəbul edər, çünki ən sağlam qidadır zoğal mürəbbəsi. Halbuki zoğal mürəbbəsinin içi şəkərlə doludur. Bu mövzularda məncə daha bilinçli olmalıyıq ki, bizim evdə bişirdiyimiz qidalar nə dərəcədə yağlıdırlar, onların nə dərəcədə çox karbohidratları var, kaloriləri var. Sadəcə bu mövzuya toxunmaq istəyərdim ki, yəni evdə nəsə evdə bişibsə, o demək deyil ki, o daha sağlamdır. Əslində, çox-çox qədimdə şəkər yox idi. Hər halda daha sonra bu ənənələr qaldı və bütün bunlar sırf konservasiya üçün istifadə olunmağa başladı. İndi başqa üsullar var. İndi hətta qışa da, belə deyək də, o zoğalı saxlamaq olar, mən elə yəyək ki, dondurucuda və bu cür istifadə etmək olar. Yəni, zoğal faydalıdır. Sadəcə, necə istifadə etmək, hansı miqdarda və nə vaxt istifadə etməyimizi də çox, təbii ki, bilməliyik, məlumatlı olmalıyıq. Hər halda, təşəkkürümü bildirirəm sizə ki gəldiniz və mən sizi artıq follow eləyirəm. Mən də eyni şəkildə sizi. Və təbii ki mənə maraqlıdır yanaşmalar, çünki doğrudan da mənim üçün ümumiyyətlə bağlı olan məhsulları, yəni təzədən baxmaq, təzədən fikirləşmək və ən azından nə zaman onları istifadə etmək mövzusunda bir balaca təkan verdiniz mənə bu mövzuda və mən də artıq müəyyən yaşdan sonra düşündüm ki məhdudlaşdırmaqla biz heç nəyə nail olmuruq. Yəni, biraz özümüzü də dinləməliyik, orqanizmlər çox individualdır, hər kəsdə proseslər fərqlidir, metabolik mübadilə fərqlidir və özümüzü dinləsək, özümüzü məhrum eləməsək bəzi sevinclərdən və eyni zamanda diqqət eləsək öz yediklərimizə sağlamlığımızı qoruya bilərik düşünürəm. Tamamilə sizinlə razıyam. Yəni, mən izləyicilərimə və yaxud hal-hazırda bu radio şovunu dinləyənlərə bir dənə ən böyük qızıl məsləhət verə bilərəm ki, yəni bilinçli və şüurlu qidalanma bu işin sirridir. Yəni, nə qədər mənim bədənim qəbul eləyə bilər, nə qədər mən bunu yeyə bilərəm, bilinçli qidalanma ən vacibidir mənim fikrimcə. Təşəkkür edirəm, çox sağ olun ki, gəldiniz Cavid. Mən təşəkkür edirəm, çox sağ olun. Cavid Süleymanla bərabər idi. Dostlar, bilinçli olaraq kəşf elədiyim məhsullardan biri zeytun yağı oldu. Çünki İtaliya köçəndən sonra başa düşdüm ki, onun doğrudan da faydası çoxdur və onu heç vaxt istifadə etmədiyim, hətta şorbalarda belə istifadə eləməyə başladım. Zeytun bağları, zeytun yağları verilişimizin sponsorudur və sağlam qidalanma məsələsində bizə yardımcı olur. Dostlar, onu səhər yeməklərində, günorta, axşam yeməklərində istifadə eləyə bilərsiniz. Bir çox təmin edəcək sizi lazımı maddələrlə orqanizminizi və bir çox xəstəliklərin qarşısını ala biləcək. Hər halda ürək-damar sistemi xəstəliklərindən əziyyət çəkənlər, yüksək təzyiqi olan insanlar diqqətli olsunlar, onun istifadəsinə müraciət etsinlər. Daha bir sponsorumuz Neptun supermarketlərdə və Neptun bonus kart qazandırmaqda davam edir. Hər həftənin cümə günü Neptun bonus kartla edəcəyiniz hər 50 manatlıq alışverişdə 50 bonus qazanacaqsınız.